Dərs 4 Yeni slaydın əlavə edilməsi Ekranda KTM adlı təqdimatın sərlövhə slaydını görürsünüz. Sərlövhə slaydının ardınca yeni slayd əlavə edək. Bunun üçün ilk növbədə menyunun yerləşdirmək, yəni stavka sətrini, daha sonra isə yeni slayd sətrini seçin. Bizim nümunəmizdə sözdə slayd. Əgər sətrin qarşısında hər hansı bir klaviatura alternativi və yaxud da düymə verilibsə, bu onu göstərir ki, həmin düymə ilə yanaşı müəyyən klaviatur alternativi sıxıldıqda həmin əmr baş verir. Bizim nümunəmizdə kontrol düyməsi sıxılı vəziyyətdə M düyməsini vursaq, bu zaman mövcud təqdimatımıza yeni slayd əlavə olunacaq. Və əməliyyatı yerinə yetirək. Bunun üçün sözdə slayd deyilən düymə üzərində sol düyməni bir dəfə sıxaq. Yeni slayd dialog pəncərəsində PowerPoint proqramının 24 standart slayd sxemi təklif edir. Bu sxemlərdə slayd, şəkil, diaqram, işarələnmiş mətin kimi obyektlərin yerləşdirilməsi üçün obyekt səhələrinə bölünmüşdür, bizim nümunəmizdə göründüyü kimi. Bu sxemlərdən birini seçdikdə, biz sadəcə olaraq obyekt sahələrinin üzərində mouse-un düyməsini basmaqla və həmin sahəyə konkret şəkil, qrafik və ya mətin daxil etməklə həmin obyektləri əvəz etmək olur. Yeni ikinci slaydın işarələnmiş siyahı sxemini seçin, yəni bizim nümunəmizdə bu cür, və OK düyməsini sıxın. Slayd sxemində çərçivə alınmış və bir neçə obyekt sahəsi görürsünüz. Çərçivənin içindəki mətn verilənləri daxil etməyə təklif edir. Slaydın başlığı, obyekt sahəsinin üzərində mouse düyməsini sıxın. Yəni, bizim nümunəmizdə Zaqalov slayda deyilən sətr üzərində sol düymə bir dəfə sıxılır. Və sahədəki mətn silinir, biz istədiyimiz mətni bura yaza bilərik. Məsəl üçün, KTM-də keçirilən kursların siyahısı. Bu mətni mövcud sahəyə daxil edək. Daxil edilmişdən sonra işarələnmiş siyahı sahəsinin üzərində mouse-un düyməsini basın və birinci sətri yazın. Bizim nümunədə kompüter. Klaviaturada yerləşən enter düyməsini basın. İkinci sətrin qarşısında işarə yaranır. Bu dəfə xarici dil mətnini yazın. Və Enter düyməsini yenidən basın. Üçüncü sətirdə müasibat sözünü yazın. Beləliklə, KTM adlı təqdimatın ikinci slaydını yaratdıq. Slaydı yadda saxlamaq üçün sadəcə standart alətlər panelində olan yadda saxlamaq düyməsini sıxın, yəni saxlayın. Bu zaman təqdimatın üzərinə yeni əlavə olunmuş slayd daxil edilir və eyni adı altında yadda saxlanılır. Sağ olun.